Gəlin funksiyanın alabiləcəyi qiymətlərdən əvvəl funksiyanın nə olduğunu yada salaq. Bu qutunun içinə funksiya qoyuruq. X-ə qiymət veririk və aldığımız qiymət fx adlanır. Deyək ki, fx bərabərdir. 2 bölünsün x kimi bir funksiyamız var. Bu, f funksiyasıdır. Əgər bu funksiyada x-in yerinə 3 qoysaq, nə alınacağını hesablayaq. Burada təyin etmişik. Funksiya 2 bölünsün 3-ə bərabər olacaq. X-ə qiymət verdikdə funksiyanın qiymətini tapa bilərik. Əgər x-in yerinə pi qoysaq, funksiya 2 bölünsün pi-yə bərabər olacaq. Funksiyanın qiymətini asanlıqla tapmaq olar. Gəlin x-in yerinə 0 qoyaq və nəticənin nə olacağına baxaq. X-in yerinə 0 qoysaq, onda f0 2 bölünsün 0-a bərabər olacaq. Amma 2 bölünsün 0 təyin olunmayıb. Bu, sadəcə təyin olunmayıb cavabını verir. Deməli, bu funksiya burada təyin olunmayıb. Bu, x-in hansı qiymətləri ala biləcəyini, yəni təyin oblastını göstərir. Təyin oblastı funksiyanın harada təyin olunduğunu göstərir. Deməli, funksiyanın təyin oblastı 0-dən başqa bütün həqiqi ədədlər çoxluğudur. Gəlin bunu yazaq. Funksiyanın təyin oblastı x-in elə qiymətləridir ki, bu qiymətlərdə funksiyanın qiyməti təyin olunsun. Burada təyin oblastı yazırıq. Mötərizə də yazırıq. X həqiqi ədədlər çoxluğuna daxildir. Bu işarə həqiqi ədədlərə daxil olduğunu göstərir, amma istənilən həqiqi ədəd ola bilməz. Burada 0 ola bilməz, çünki biz funksiyanın təyin olunub-olunmadığını bilmirik. Deməli, x həqiqi ədədlər çoxluğuna daxildir. Həqiqi ədədləri bu formada göstəririk. Bütün həqiqi ədədlərin çoxluğunda yalnız 0 istisnadır. X bərabərdir 0, təyin oblastına daxil deyil. X 0-a bərabər ola bilməz. Gəlin buna aid başqa misallara da baxaq. Başqa bir funksiyamız var. Həmişə fx yazmasaq da olar. Gəlin jy yazaq. Jy. Kök altda y çıxılsın 6-ya bərabərdir. Bu funksiyanın təyin oblastı nəyə bərabərdir? J funksiyası hansı qiymətlərdə təyin olunub? Y-ə qiymətlər verib, jy-i tapırıq. Funksiya o zaman təyin olunur ki, kökün altı mənfi olmasın. Mənfi olduqda kök işarəsinin mənası olmur. Elə ədədlər tapmalıyıq ki, kök altı mənfi olmasın. Y çıxılsın 6 böyük bərabərdir 0 olmalıdır. Bu zaman J funksiyası Y qiymətlərində təyin olunacaq. Hər iki tərəfə 6 əlavə edək. Y böyük bərabərdir 6 alınır. Y-ın 6-ya bərabər və böyük istənilən qiymətində funksiya təyin olunur. Təyin oblastı yazıb fiqurlu mötərizə qoyuruq. Y həqiqi ədədlər çoxluğuna daxildir. Lakin Y 6-dan böyük və ya 6-ya bərabər olmalıdır. Bu zaman funksiya təyin olunacaq. Gəlin başqa bir misala baxaq. Deyək ki, hx funksiyası. X bərabərdir pi olduqda 1-ə bərabərdir. Və x 3-ə bərabər olduqda, hx 0-a bərabərdir. Burada təyin oblastı nəyə bərabərdir? Videonu dayandırıb tapmağa çalışın. Bu funksiya yalnız 2 qiymətdə təyin olunub. Biz bilirik ki, hp 1-ə, h3 isə 0-a bərabərdir. Bəs başqa qiymət verdikdə, məsələn, h4 nəyə bərabər olacaq? Bu təyin olunmayıb. Bəs h-1 nəyə bərabərdir? Bu da təyin olunmayıb. H funksiyasının təyin oblastı sadəcə 2 ədəd olacaq. 3 və pi. Funksiya yalnız bu 2 qiymətdə təyin olunub. Funksiyaların hamısı bütün həqiqi ədədlər çoxluğunda təyin olunmaya bilər. Bəzi funksiyalar yalnız tam ədəd olduqda, natural ədəd olduqda, müsbət və ya mənfi ədəd olduqda təyin olunur. Bəzən istisnalar da olur. Daha çox misal etdikcə bunu görəcəyik.